Tərtər körpüsü. Tərtər çayı üzərindəki bu qədim körpü Bərdə şəhəri ərazisində yerləşir və 6-7-ci əsrlərə aiddir. Tərtər çayının sağ sahilində yerləşən körpünün qədim zamanlarda uzunluğu 170 metr, eni isə 5 metr olub. Bu körpü Azərbaycanda nadir tarix abidələrdəndir ki, qalıqları günümüzə qədər gəlib çatıb. Körpü əsasən çaydaşlarından, üst hissəsi isə qırmızı kərpicdən hörülüb. Özülü çox açılımlı dayaqlar üzərində qurulub. Tarixi körpünün istiqamətindən də görünür ki, Tərtər çayı keçmişdə indiki yatağı ilə deyil, tamam fərqli məcrada axıb. Bərdə şəhərinin qədim hissəsi orta əsrlərdə olduğu kimi müdafiə məqsədi daşıyan qala divarları ilə əhatə olunub. Körpünün üzərindəki hərəkət istiqamətindən də bəllidir ki, şəhərin qala qapıları Tərtər və ya Bərdə körpüsü tarixi abidə kimi qorunan maddi mədəniyyət nümunələri sırasındadır. 4 aşırımlı körpünün ümumi uzunluğu 126 metr, qabariti isə 11,5 metrdir. İnsanların körpü ilə rahat və təhlükəsiz hərəkətini təmin etmək məqsədi ilə hər bir istiqamət üzrə 1,5 metr enində piyada səkilərinin də tikintisi həyata keçirilib.